İyunun 12-də Ermənistan tərəfindən Tovuz istiqamətində təcavüz aktı törədildi. Sual yarana bilər ki, bu təcavüz aktı niyə Tovuzda baş verdi? Bunun bir neçə strateji məqsədi var idi. Ermənistan Azərbaycanın Türkiyə ilə birgə həyata keçirdiyi Şərq Qərq platformasına, Tanap və Tap kimi layihələrimizə təhlükə yaratmaq hədəfləmişdi. Bu sözləri Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hökmat Hacıyev Xəbər Qlobal kanalının canlı yayımında deyib bu kimi strateji hədəfləri Ermənistan gödürdü və bildiyimiz kimi də Ermənistan Azərbaycanın qarşı 30 ildən artıq davam edən işğal və təcavüzü davam edir. Hətta Qara Qabağ 7 ətraf rayonlar da işğal olunmaqla 30 ildir işğal altında. Etnik təmizləmə törədilmiş və Ermənistan tərəfindən beyanha hüququnun bütün norma və prinsipləri BMT-nin nizamnaməsi, yəni Birləşmiş Millətlərin nizamnaməsi pozularaq bu kimi hüquqa sığmayan əməllər Azərbaycana qarşı törədilmiş. Hələ bu azmış kimi Ermenistan Azərbaycan sərhərində də bu təhlükə və bu savaş Ermenistan tərəfindən törədildi. Və bir konyaya da diqqətinizə çəkmək istərdim ki, Azərbaycan hər bir vəchilə Ermenistan-Azərbaycan sərhərində barışı, güvənliyi təmin etmək üçün kəndisindən nə tələb olunurdusa, onları davamlı olaraq həyata keçirirdi. Məsələn, biz Ermenistan-Azərbaycan sərhəri boyunca Azərbaycan silahlı qüvətləri deyil, Azərbaycan sərhəd mühafizə qüvətləri hə. yerləşmiş. Bu da pozitiv bir addım olaraq biz bunu hə. göstərməyə çalışırdı ki, məqsədimiz bu sərhərdə tansionu endirmək hər hansı bir gərginliyə yol açaq, tansiyonu kaldırmasına yol açaq əməllərin qarşısını almaq idi. Amma bunun tamamilə əksini Ermənistandan gördük biz. Hə. Hükmət Hacıyev həm də bildirib ki, Ermənistan hər an təcavüz hüququ həyata keçirməyə hazırlaşır. Ermənistanın sistematik olaraq geniş bir müddətdə silahlanması davam edir. Ermənistana hərbi təyərlər gəlməyə davam edir. Ermənistana 500 tondan artıq silah gətirilib. Oslaqlar hansı məqsədlə gətirilib? Bu sualı hələ də cavab ala bilməmişik. Biz Rusiya Müdafiə Nazirliyi qarşısında da bu məsələni qaldırdıq. Rusiya Federasiyası qarşısında da, Rusiya, eee, Güvənlik Bakanı qarşısında da və digər aidiyyətli rəsmi orqanları qarşısında da bu konunu qaldırdıq ki, nəyə görə Ermənistanın silahlanması davam edir. Bir açıqlama yapa biləzdilərmi efendim? Moskva sizə bir açıqlama, ya yani biz bunu silahı göndəririk, evet. şu səbəbdə deyibdilərmi? Ə burada da Rusiyanın Güvenlik Naziri Sergey Şayqo tərəfindən belə bir açıqlama verildi ki, inşaat materialları daşınır Ermənistan'a. Bizim də şəxsimdə olaraq belə bir cavabımız ondan ibarət oldu ki, tikinti və inşaat materiallarının daşınması üçün çox yuman ki uçağa ehtiyac yoxdur. Onun padəşənməsi üçün baş başqa imkanlar daha, daha kolayı fürsətlər də ola bilərdi. Ona görə də bu sualımıza hələ cavab tapa bilməmişik. Hazırda Ermənistanda hökm sürən iqtisadi böhranın koronavirus pandemiyası dövründə daha da kəskinləşdiyini dəyən Hökumət Hacıyev qeyd edib ki, Strel döyüşləri istərsə də Tovuz istiqamətində törədilmiş təhrifat zamanı bütün dünya, o cümlədən Ermənistan Azərbaycanın gücünü bir daha gördü. Ama onlar bugün görürler ki, gördüler ki 2016. yılın Aprel Savaşı'nda da bu Azerbaycan'a karşı tehribatları türettik de şahidi de oldular ki bir daha onların karşısında artık profesyonel, güclü bir Azerbaycan silahlı kuvvetleri ve güclü bir Azerbaycan var. Halkı ile hükümeti arasında bir işbirliği olan, hemreliği olan güclü bir Azerbaycan var ve onlar hiç neye nail olabilmediler. Bir karış topak edecek bilmediler. Hiçbir stratejik objektlerine nail olabilmediler. Çok itkiler oldu. Aslında itkileri de çok. itkiləri də çox amma bu itkiləri professional olaraq izlətməyi də bacarırlar